Seyahatimizin nöbet ünvanı. Ben hazır. Bir galanın sirri. Ve görürsen bura niçin göz galası deyiblər? Zaqatala mətbəxinin gizdinləri. Məhz saçağa görə bu yeməyin adı maxaradır. Və qalaların gözəlliyi. Mütləq bu qalaya baxmağa gəlin. Usta əlindən çıxan qidalar. Bu qədər ayınlığa gəlmişəm, bir dərsini yapmışım. Hamca yemək. İstirahət üçün göllər. Zaqatalanın hər yeri istirahət məkanıdır. Həm doyunca güləcəksiniz. Salam. Aleyküm salam. Sağ ol, Hüksmut. Həm sən. Nə? Həm öyrənəcəksiniz. Mütəxəssis köməyə olmadan qətiyyən bunu eləməyin. 12 iyul, saat 12-də. Buranın havası nəyə desən dəyər. Gəzməyə vətən yaxşı.